Axşamınız xeyir, əzizim vətəndaş. Bir neçə dəqiqə yubandım, üzrü sayın, saat 10-da söz vermişdim sizinlə efir bağlantısına. Bu son məlumatları araşdırmağa cəhd edildim, təşəbbüs göstərirdim. Çünki bir sıra məsələlər var ki, onlar barədə mütləq bugün fikir bildirmək lazımdır. Bu təkcə bayramımızla bağlı deyil, mənim bağlantıya qoşulmağım səbəblər var. Çünki bir sıra hökumət tərəfindən atılan addımlar, o cümlədən neftin qiymətinin aşağı düşməsi, dünən televiziya vasitəsilə prezidentin köməkçisi Şahmar Mövsümovun verdiyi təkəbbürlü açıqlama və cəmiyyəti çaşdıran açıqlama. Həmvətənimiz Mübariz Mənsimov haqqında bugün həbs qəti imkan tədbirinin seçilməsi Türkiyədə. Bir məsələyə də toxunmaq istəyirəm. Bugün kənardakı həmvətənlərimiz haqqında danışırıqsa, son günlər Dərbənddə baş verən hadisələri də dilə gətirmək lazımdır. Çünki Dərbənd qədim Azərbaycan torpağıdır. Orada yaşayanlar etnik azərbaycanlılardır. Biz onları himayəsiz qoymamalıyıq və xüsusən çətin vaxtlarında biz öz həmvətənlərimizin yanında olmalıyıq. Ölkədə bir sıra proseslər baş verir. Onlar haqqında da danışmaq mənə gəlir ki, lazımdır. Xüsusən koronavirusla bağlı son hadisələr müzakirə olunmalıdır. Mənim fikrimcə cəmiyyət hələlik bu xəstəliyə layiqincə qiymət vermək istəmir və yaxud da ki, hazırlanmır. Mən hesab edirəm ki, bu pandemiya səviyyəsinə yüksəlmiş bu 21-ci əsrin ən ciddi təhlükəsi cəmiyyət tərəfindən düzgün dəyərləndirilməlidir, düzgün qiymətləndirilməlidir. Çünki koronavirus həqiqətən də təhlükəli məsələdir və Azərbaycanda ciddi fəsadlara gətirib çıxara bilər. Ölkənin durumu kifayət qədər gərgindir, hakimiyyət nə qədər soyuqqanlılıq nümayiş etdirsə də, əslində vəziyyət biz istədiyimizdən xeyli gərgindir və Azərbaycan yeni çağırışlarla, təhlükə çağırışları ilə qarşı-qarşıya üz-üzədir. Mən bugün çıxışımı ilk növbədə Şahmar Mövsümovun verdiyi açıqlamadan başlayayım, çünki cəmiyyətimiz bilməlidir ki, hakimiyyət həm özünün nəzarətində olan mətbuat orqanlarına, həm çap versiyasında, həm TV versiyasında olan mətbuat orqanlarına ölkədə baş verən hadisələrin üzərindən keçmək tapşırığı direktivi verir və hakimiyyət çalışır ki, baş verən hadisələrin real təcəssümü cəmiyyətdə müzakirə edilməsin. Mətbuatda olan dostlarımız deyir ki, gündəlik olaraq onlara təlimatlar gəlir və təlimatlarda neftin qiymətinin aşağı düşməsindən, onun aşağı düşmə tendensiyasının dünyada yaratdığı fəsadlardan, Azərbaycan iqtisadiyyatına göstərə biləcəyi mənfi təsirdən heç bir halda danışılmasın. Hətta bu halda danışılmamağına yanaşı, bunu eybəcər formada cəmiyyətə yanlı şəkildə təqdim edən həvəskarlar axtarıb tapılmağa tapşırığı verilir. Bəzi bu qondarma, əldə düzəlmə iqtisadçılardan istənilir ki, hətta neftin qiymətinin aşağı düşməsindən belə güya Azərbaycan udacaq, güya biz daxili iqtisadi stimulumuzu əldə edəcəyik və digər sahələri iqtisadiyyatın şaxələndirilməsində Azərbaycan hökuməti üstünlüklər edəcək. Bir halda ki, hökumət bu xətti seçib, hökumət bu yolla getmək istəyir. Bizim vəzifəmiz həmişə olduğu ki, olduğu kimi cəmiyyəti düzgün maarifləndirməkdir və cəmiyyətimizi düzgün baş verəcək proseslərə hazırlamaqdır. Mən son çıxışımda neft qiymətlərinə toxunmuşdum, onu yarada biləcək fəsadlar haqqında danışmışdım. Dünənlərdə bu prezidentin köməkçisi, keçmiş neft fondunun rəhbəri Şahmar Mövsümov hakimiyyətin əsas xəttini doğrultmaq üçün və cəmiyyətin diqqətini məsələlərdən yayındırmaq üçün dünən bir çıxış edib. Dediyindən təxminən belə anlaşılır ki, Güya Azərbaycanda neftin dünya qiymətlərinin aşağı düşməsi heç bir fəsad yarada bilməz. Azərbaycan iqtisadiyyatı son illər ərzində onun ifadələrini işlədirəm.
son illər ərzində elə bir şəkildə inkişaf etdirilib ki, Azərbaycanda bu neftin qiymətinin aşağı düşməsi ilə heç bir fəsad yarana bilməz. Azərbaycanda monetar siyasət və fiskal vəziyyət, o hakimiyyət onun diliyilə dediyinə görə manevr imkanlarını gücləndirib, elə bir manevr imkanlarına malikdir ki, hakimiyyət. Sanki bu neftin qiymətinin aşağı düşməsi Azərbaycandan yan ötəcək və heç bir fəsad yaratmayacaq. Mən tələsmədən, emosiyasız, filansız çalışacağım ki, cəmiyyətimiz əslində nəyin baş verdiyinin fərqində olsun və hakimiyyətin bizi aldatmaq təşəbbüslərinin qarşısını ala bilir, əslində baş verən hadisələrə düzgün qiymət verə bilir. Çünki hakimiyyət öz adamları vasitəsilə insanlara yanlış məlumat verir, insanları səhv tərəfə yönəldir və güya bu baş verən hadisələr Azərbaycanda heç bir fəsad törətməyəcək kimi bir görüntü yaratmaq istəyir. Mən tam məsuliyyəti ilə deyirəm, indi bu Şahmar Mövsümova cavab verməmişdən qabaq. Tam məsuliyyəti ilə deyirəm ki, ölkə, bütün dünya iqtisadiyyatı təkcə koronavirus fonunda deyil, həm də birdən-birə dünyada neft qiymətlərinin aşağı düşməsi zəminində çox ciddi sarsıntı yaşayır. Dünən New York birjası cəmi 15 dəqiqə fəaliyyət göstərə bilib. Dünyanın aparıcı ticarət meydançalarından biri olan New York birjası açıldıqdan sonra, fəaliyyətinə başladıqdan sonra 15 dəqiqə ərzində bütün göstəricilərin, bütün indekslərin çökməsi səbəbiylə 15 dəqiqədən sonra qapadılıb, bütün ticarət əməliyyatları dayandırılıb və bu dünyadakı krizin, böhranın miqyasından xəbər verir. Ümumiyyətcə, son bir həftə ərzində dünyanın sənaye dövlətlərinin əsasən, hansıların ki, normal iqtisadi sənaye göstəriciləri var, oradakı iqtisadiyyatın vəziyyəti dünyanın maliyyə bazarlarına təsir göstərir, dünyadakı vəziyyətə təsir edir, o cümlədən sənayeni stimullaşdırır, maliyyə bazarlarına təsir göstərir. Bu, Yaponiya, Almanya Federativ Respublikası, İtaliya, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Çin kimi nəhəng dövlətlərinin, sənaye dövlətlərinin iqtisadi durumu, onların iqtisadi göstəriciləri bütün dünyadakı vəziyyətə şərtləndirir, bütün dünyadakı vəziyyətə təsir göstərir. Artıq bir həftədən çox müddətdir ki, dünyada iqtisadi bazarlar silkələnir, bütün dünyanın aparıcı dövlətlərində bank qiymət faizləri aşağı salınıb, mərkəzi bankların, dünya dövlətlərinin, aparıcı dövlətlərinin mərkəzi bankları faiz göstəricilərini sıfır indirib. Dünənləri bu Amerika Birləşmiş Ştatlarında baş verdi. Yaponiyada mənfi 0,25 faiz stimulu ilə rəqəm səsləndirilib və Yaponiya Mərkəzi Bankı özünün faiz dərəcələrini mənfi indirir. Yəni, bu o deməkdir ki, tərcümədə Mərkəzi Bank istehlakçılara, bu halda kommersiya banklarına, digər banklara pul verən zaman onun geri qayıtmasını mənfi ilə qəbul edir. Yəni, banklar bu Mərkəzi Bankdan götürdükləri pulun əskiyi ilə qaytaracaqlar. Amerika Birləşmiş Ştatlarında faiz tətbiq edilmir götürən pulların dünən Federal Rezerv Sistemi bank dərəcələrini 0% indirdi. Bu, o deməkdir ki, Amerika Birləşmiş Ştatlarında banklara, oradan da vətəndaşlara verilən pullar 0% ilə verilə bilər. Ola bilər, kommersiya bankları hansısa kiçik faizlər tətbiq eləsin. Nəzərə alın ki, Azərbaycanda bu bank faizləri Mərkəzi Bankda 6-8% verilir. Kommersiya banklarında, kommersiya bankları isə Azərbaycan vətəndaşlara həmin pulları çox böyük faizlə, 20-30% arasında məbləğlə vermək vərdişinə adətlə malikdir. Bunlar hamısı dünyada baş verən hadisələrin əlamətləridir. Mən gəlirəm Şahmar Mövsümovun dediklərinə, bir neçə kəlmə də neftin qiymətinin aşağı düşmə səbəblərindədir və onun tendensiyası haqqında biraz məlumat verim ki, ictimaiyyətimiz nəyin baş verdiyi haqqında məlumata malik olsun. Əslində, neft qiymətlərinin aşağı düşməsinin səbəbi dünya ilə Rusiya arasında baş verən iqtisadi müharibədir. Rusiya Amerika Birləşmiş Ştatlarına neft istehsalı ilə bağlı təzyiq göstərtmək istəyib. Nəticəsi olub ki, indi Səudiyyə Ərəbistanı bütün dünyaya xeyli ucuz, birja qiymətlərindən xeyli ucuz qiymətə neft təklif edir. Misal üçün, Amerika Birləşmiş Ştatlarının təsiri altında olan bir sıra dövlətlər də Qətər dövlətidir, Birləşmiş Ərəb Əmirliyidir, İraqdır. Bunlar da dünyaya çox ucuz qiymətə neft çıxarmağa başlayıblar və bu neftin çıxarılması özü də
dünya bazarındakı qiymətlərə təsir edir. Səudiyyə Ərəbistanı neyiniyir? Səudiyyə Ərəbistanı neftarıma zavodları fəaliyyət göstərən Avropa zavodlarına, orada Belarus zavodu da var, digər yaxın sərhəd dövlətlərinin, Rusiya sərhəd dövlətlərinin ərazilərində olan neftarıma zavodları var. Həmin xam nefti zavodlara bazar qiymətindən 10 dollar aşağı verir. Yəni bu misli görünməmiş bir qiymət endirimidir. Əgər dünən neftin qiymətləri bazarda, dünya bazarında enmişdirsə, 200, daha doğrusu 30 dollar, 29 dollara da düşən vaxt oldu Brent markalı neftin dünənki ticarətdə. Bu o deməkdir ki, həmin gün əgər Səudiyyə Ərəbistanı neft göndərirsə, konkret hansısa zavoda, həmin zavoda neftin qiyməti 10 dollar aşağı, yəni dünənki qiymətlərlə 19-20 dollar arasında olan məbləğlə təklif eləyəcək. Bu, dünya bazarı qiymətlərinə çox ciddi təsir göstərir və Azərbaycan bu şəraitdə fəaliyyət göstərmək məcburiyyətində. Özü də mən müşahidələrim onu deyir ki, bu neftin qiymətinin aşağı düşməsi qısa müddətdə baş verməyəcək. Qalxması qısa müddətdə baş verməyəcək. Bu uzun müddətli tendensiyadır. Bu çox güman ki, davamlı olacaq və Azərbaycan məmurlarının cəmiyyəti aldatması nəyə hesablanıb? Mən şəxsən başa düşə bilmirəm. Bunun arxasında nə durur? Çünki ola bilər cəmiyyətin bir hissəsi bu haqda məlumatsız olsun, bundan xəbəri olmasın, amma real olaraq bir qədər müddətdən sonra bu Azərbaycan vətəndaşlarının aldıqları maaşda, bazar qiymətlərində və digər gündəlik güzaran amillərində təzahür eləyəcək. Ona görə də hökumət yalan danışmamalıdır. Hökumət ümumiyyətcə yalan danışmamalıdır. Çünki hökumətin yalanı cəmiyyətin dövlətə etimadını azaldır. Amma təəssüf eləyirəm ki, Azərbaycan iqtidarı bu neft qiymətlərinin aşağı düşməyə başlamasından sonra, koronavirus təhdidindən sonra nəinki cəmiyyətlə ədalətli davranır, hətta cəmiyyəti susqunluğa vadar eləyir, öz televiziyaları, mətbuatı vasitəsilə cəmiyyətə yanlış məlumatlar ötürür və bir sıralarda ictimai rəyi aldatmağa çalışır. Mən bu günləri sizə dünənki dövlət məmurunun, prezidentin köməkçisi Şahmar Mövsümovun dediyi məsələlərə aydınlığı gətirmək istəyirəm. Şahmar müəllim deyir ki, Azərbaycanın neftdən asılılıq məsələsi mövcud deyil. Azərbaycan hökumətinin valyuta ehtiyatları 51 milyard dollar həcmindədir. Bu 51 milyard dollar ümumdaxili məhsulun 106%-ni təşkil edir. Ona görə də Azərbaycanda narahat olmağına dəyməz və bu narahatçılıq Azərbaycanda heç bir gərginlik yaratmamalıdır. Əvvəla, mən keçən dəfə çıxışım zamanı sizə bir cədvəl göstərmişdim. Dünya Ticarət Təşkilatının səhifəsindən götürülmüş bir cədvəl göstərmişdim. Hesab edirəm ki, Azərbaycan iqtidarı nümayəndələri bizim göstərdiyimiz faktlara göz yumurlar və görmək və yaxud da eşitmək istəmirlər. Bu cədvəli təkrarən göstərirəm sizə. Baxın, bu cədvəl Dünya Ticarət Təşkilatının səhifəsindən götürülüb. Nədir bu cədvəl? Bu cədvəlin A4 formatında götürülmüş hissəsində, bax, burada bir qədər mavi rəngdə görsənən də hissə var. Bu cədvəl bütün dövlətlər üçün var. Mən keçən dəfə müqayisəli şəkildə göstərmişdim. Amerika Birləşmiş Ştatlarının, Səudiyyənin, Nigeriyanın nümunələrində göstərmişdim ki, bu rənglər üzrə hər bir dövlətin neftdən və qazdan asılılığını göstərir. Bu göy hissə ki var, tünd göy hissə, bu boz hissədən fərqli, kiçik boz hissədən fərqli olaraq. Bu, Azərbaycan ixracatında mineral məhsulların həcmini göstərən və miqdarını göstərən rəng fərqidir. Bu nazik, bu zolaq Azərbaycandan ixrac olunan digər məhsulların, yəni 9% yerdə qalan məhsulun həcmini göstərir. Göy hissə isə Azərbaycanın ixracatının mineral məhsullardan, o cümlədən neftdən, qazdan və ondan alınan müxtəlif konsentratlardan asılılıq dərəcəsini göstərir. Yəni, bu onu göstərir ki, Azərbaycanın ixracatının 91%, yəni bu qara göy hissə, bu böyük, tünd göy hissə olan zolaq, Azərbaycan neftinin Azərbaycan ixracatında tutduğu payı göstərir. Necə ola bilər ki, Şahmar Mövsümov deyir ki, Azərbaycan iqtisadiyyatının neftdən heç bir asılılığı yoxdur. Bu halda açıq göstərir ki, Azərbaycanın ixracatında 91% neftin payı var. Gəlin sadə hesablama eləyək. İstənilən tamaşaçılarımız əlinin altında qələm, kağız varsa, çox sadə yolla hesablaya bilərlər ki, Azərbaycan iqtisadiyyatı neftin qiymətinin düşməsindən nə qədər gündəlik vəsait itirir. 750 min barel neft istehsal olunur Azərbaycanda təxminən 740 mindən 760 min arası 1000 barel istehsal olunur. 740 mindən hətta hesablasaq. Biz o nefti keçən il orta qiyməti 60-62 dollar arasında satmışıq dünyada
Və bu il isə bu neft krizi başlayan gündən qiymətlər 30 dollara enib. Siz hesablayın, 60 dollarla 30 dollar arasında fərq təxminən birə-birdir. Əgər 760 min bareli gündəlik hasılatı biz 60 dollara vuraraqsa, bu təxminən 40-42 milyon gündəlik gəlir deməkdir. 40-42 milyon dollardan gedir söhbət. Əgər həmin neft, həmin həcmdə istehsal olunan neft yarı-bayarı ucuz qiymətə satılırsa, deməli bizim gündəlik gəlirimiz 21-22 milyon dollara enib, yəni 2 dəfə azalıb. Gündə 20 milyon dollar pul itirmək Azərbaycan kimi iqtisadi baxımından, maliyyə baxımından, neftdən asılı ölkə üçün nə böyük zərbədir, nə qədər iri zərbədir, nə qədər təsirli qiymət enişidir, bunu istənilən Azərbaycan vətəndaşı hesablaya bilər. İndi biz gündə neftin qiymətinin 30 dollar olmasından hər gün 20 milyon dollar ətrafında vəsait itiririk. Amma Şahmar Ələkbərov, Mövsümov deyir ki, heç bir halda Azərbaycana təsir eləyə bilməz. Mən hələ 30 dollardan danışam. Neftin qiymətinin biraz da aşağı düşmə ehtimalı var. Yəni, proqnozlar onu deyir ki, neft qiymətləri uzun müddət 20 dollar səviyyəsində qala bilər. Çünki Səudiyyə Ərəbistanda neftin əmələ gəlmə, maya dəyəri, alınma qiyməti təxminən 9-10 dollar arasındadır. 9-10 dollara istehsal edən Səudiyyə Ərəbistanı dünyanın aparıcı neft istehsalçısıdır. Gündəlik hasılatı 11 milyon barel ətrafındadır. 11 milyon barel neft istehsal edən Səudiyyə Ərəbistanı üçün 10 dollara neft başa gəlirsə, o da 20 dollara satırsa ona bəs eləyir. Yəni, bu müharibədə Azərbaycanı çox ciddi təhdidlər gözləyir, amma təəssüf edirəm ki, Şahmar Mövsümov dünənləri hökumət adından danışaraq neftin qiymətinin Azərbaycan iqtisadiyyatına heç bir təsirin olmayacağını dilə gətirib və biz buna mütləq cavab verməli və hökumət də, cəmiyyətimiz də bilməlidir ki, Azərbaycan vətəndaşları o qədər savadsız, onların düşündüyü qədər etinasız cəmiyyət deyil. Başqa bir rəqəm səsləndirmək istəyirəm. Dünənləri deyir ki, bizim heç bir neftdən asılılığımız mövcud deyil, biz iqtisadiyyatı diversifikasiya etmişik və Azərbaycanda heç bir sabitliyin pozulması iqtisadi baxımından mümkün deyil. Qürrələnir ki, dünənləri bizim apardığımız siyasət nəticəsində, bizim proqramlarımız nəticəsində, nə bilim, bizim atdığımız addımlar nəticəsində güya ölkədə hər şey yaxşı hala gəlib və narahat olmağa əsas yoxdur. Mən burada bir tamaşaçılarımıza müraciət edib deyirəm ki, zəhmət olmasa bu videonu paylaşın ki, daha çox adama çatsın, bizim auditoriyamız genişləsin. Çünki mən verəcəyim məlumatları təəssüf olsun ki, bu günlər ərzində hələli heç kəs səsləndirməyib. Amma cəmiyyətimiz bu məsələlərdən məlumatlı olmalıdır. Paylaşın ki, daha çox auditoriya bizi izləyə bilsin və bu səsləndirəcəyim məlumatları daha çox insan görə bilsin, onlar haqqında məlumat ala bilsin. Hökumət bilməlidir ki, bizim bu verdiyimiz məlumatlar onların səsləndirdiyi faktların və yaxud da ki, onların səsləndirdiyi əyri məlumatların tam əksidir. Mən sizə başqa bir cədvəl göstərəm. Azərbaycan ixracatında ildən ilə neftin payının dəyişməsi diaqramını göstərəm. Təəssüf olsun ki, texniki imkanlarımız bir qədər məhduddur və bu məhdudiyyət bizə bu cədvəlləri sizə bu keyfətsiz şəkildə göstərməyə şərait yaradır. Amma əybi yoxdur. Heç olmamasındansa nəyinsə olması daha yaxşıdır. Mən indi illər üzrə bu cədvəldə neftdən asılılığımız dərəcəsini sizə səsləndirəcəyəm. Bu illər ərzində, dünən, keçən dəfə mən məlumatlarım içərisində bir məlumat vermişdim ki, Azərbaycan neftdən asılı, ixracatının neftdən asılı olmasına görə dünya ikincisidir. Şahmar Mövsümov eşitsin. Dünyada yalnız Nigeriya bizdən öndədir. Onun ixracatının 94% neftdən asılıdır. Keçən dəfə mən o cədvəli cəmiyyətimiz üçün nümayiş etdirmişdim. İndi hökumətin yadına salıram ki, hökumət bu illər ərzində, bu Şahmar Mövsümovda, bu neft fondunun rəhbəri olduğu dövrdə, bu günləri köməkçi kimi fəaliyyət göstərdiyi dövrdə cəmi 1 il, 15-ci ildə o da neftin dünyada kəskin qiymətinin aşağı düşməsi ilə Azərbaycanda neftin ixracatda payı 90%-dən aşağı olub. 15-ci ildə neftdən asılı halımız 88%-ə enib. Sonrakı illərdə, yəni 8-ci ildən 18-ci ilə qədər olan mövsümdə baxın, əyanı sürətli bu rəsmi məlumatdır. Dövlət Statistik Komitəsinin səhifəsindən götürülüb. 90%-dən aşağı ilimiz yoxdur. Hətta il olub ki, 8-ci il, həmin il ixracatda 97% neftdən asılılığımız olub. 19-cu ildən olub, bu cədvəldə 18-ci il sonuncu ildir göstərilir. Orada 92,1%-dir.
19-cu ildə həmin rəqəm 91%-ə düşüb. Yəni, Azərbaycana gələn valyutanın 91%-i ötən ilin yekunlarına görə neftin payına düşüb. Yəni, bizim ümumi gələn neft dollar, dünyadan gələn ticarətdən əldə elədiyimiz dolların 17.8 milyard həcmi neft və neft məhsullarından əldə olunub ki, ümumi həcm 19 milyard yarım həcmində olub. Bu, onu göstərir ki, Şahmar Ələkmərov hökumət adından yalan danışır, Azərbaycan iqtisadiyyatı xəstədir, Azərbaycan iqtisadiyyatı Holland sindromuna tutulub və Holland sindromundan təəssüf olsun ki, bu hakimiyyətin bu vəziyyəti dəyişmək niyyəti mövcud deyil. Və bacarığı da çatmır buna. Çünki, bəlkə mən bilmirəm, bu Şahmar Mövsümov bir il ərzində bizim neftdən asıllığımızın ixracatda 1.5% emməsini iqtisadi diversifikasiya adlandırır, şaxələndirmə adlandırır, iqtisadiyyatın inkişafı adlandırır. Onun təbiri cədisi A, B, C planlarının həyata keçirilməsi, müxtəlif dövlət proqramlarının tətbiq olunması nəticəsində sən demə Azərbaycanda ixracatda cəmi 1.5% neftdən asıllığımız azalıb. Bu, hökumətə mən bütövlükdə səslərəm ki, ay hakimiyyət nümayəndələri, Azərbaycan iqtisadiyyatı xəstədir və bu xəstəlikdən müalicə olunmanın yolu hökumətin istefaya getməsi və yaxud hökumətə normal adamların gətirilməsindən keçir. Və nə qədər ki, bu neft fondunu bərbad vəziyyətə saldıqdan görə gətirdilər bunu, prezidentə köməkçi qoydular. O birisi əmlak komitəsini dağıdırdı, onu da gətirdilər, prezidentə köməkçi qoydular. Mən anlaya bilmirəm, bu ölkənin müxtəlif iqtisadi sahələrini sıradan çıxardan adamları təzədən bu dövlət vəzifələri ilə görəvləndirmək nə siyasətdir, mən bunu anlaya bilmirəm. Misal üçün, dövlət proqramlarını, regionların inkişaf proqramlarını, bu Şahin Mustafayev məhv elədi, indi gətiriblər, onu qoyublar başqa vəzifəyə, baş nazirin mavini vəzifəsini, o günlərdə bir komissiya yaratdılar onun üçün. Anlaya bilmirəm, bu Şahin Mustafayevdən başqa adam yoxdur Azərbaycanda, iqtisadiyyatı bilən adam yoxdur. Gətirib o təzədən iqtisadiyyatı dağıtmış, iqtisadiyyatı sağılmayan yaralar vurmuş bu adamı gətirib təzədən vəzifəyə qoydular. Şahmar Mövsümov da həmin adamlardan biridir. Dünənləri Şahmar Mövsümov deyir ki, Azərbaycanda ümumi daxili məhsulun həcmi 47 milyard civarındadır və bizim valyuta ehtiyatlarımız 51 milyard dollardır. Narahat olmağına dəyməz, bu 106%-də hətta belə bir ifadə də işlətdi ki, dünyada belə bir dövlət yoxdur, yaxşı mənasında işlədi. Bəli, Şahmar Mövsümov düz danışır, çünki Azərbaycan kimi dövlət, iqtisadi struktura malik olan dövlət bir şey səhv elədi ki, var, bir Nigeriyada ikinci yerdə bizik. Çünki dünyanın heç yerində həqiqətən iqtisadiyyatı bu qədər bərbad vəziyyətdə olan ikinci dövlət tapa bilməzsiniz. Bu, mən üçüncü cədvəli sizə nümayiş elətdirmək istəyirəm. Yenə də Dövlət Statistika Komitəsinin səhifəsindən götürülmüş rəsmi cədvəldir bu. Bu rəsmi cədvəldə ümumi daxili məhsulun illər üzrə həcmi göstərilib və gördüyümüz kimi ən böyük bu qırmızı olan hissə 14-cü ilin göstəriciləridir. Həmin il ərzində Azərbaycanın ümumi daxili məhsulu 75 milyard dollar həcmində olub. 14-cü ildə. 10-cu ildə həmin həcm 52 milyard, 53 milyard civarında olub, 52 milyard 900 milyon. 15-ci ildə 52 milyard, yenə də 996 milyon dollar bizim ümumi daxili məhsulumuz olub. Bu cədvəldən aşkar görsənir ki, Azərbaycanın ötən ilki və yaxud bu ilki nəzərdə tutulan 47 milyard dollarlıq ümumi daxili məhsulun həcmi Azərbaycan iqtisadiyyatının heç 10-cu il səviyyəsinə gəlib çatmadığını göstərir. Bəlkə mən Mövsümə sual verirəm. Ümumi daxili məhsulun həcminin çox olması bəlkə bizim iqtisadiyyatımızın gücü ilə bağlıdır, valyuta ehtiyatlarımızın az olması ilədir. Daha doğrusu, ümumi daxili məhsulun həcmi az olması ilədir. Valyuta ehtiyatlarımızın çox olmasından asılı deyil. Nədir bu 51 milyard dolları? Dəqiqə başı bunlar çörtatı, vurtatı dəqiqə başı səsləndirirlər ki, bizim 51 milyard dollar ehtiyatlarımız var, 51 milyard dollar ehtiyatlarımız var. Bu 51 milyard dollar ehtiyatlar 6.4 milyardı daha doğrusu üzrəm, Mərkəzi Bankın sərəncamındadır. Yerdə qalan ehtiyatlar da müxtəlif şəkildə bu qiymətli kağızlarda, qızılda, daşınmaz əmlakda və səhmlərdə yerləşdirilib. Hələ qoy neft fondu açıq şəkildə cəmiyyətə məlumat versin ki, bu səhmdə yerləşdirdiyi pullar, hansı şirkətlər yerləşdirilib o vəsaitlər? Bu şirkətlər bu 10 gün ərzində
aktivləri nə qədər aşağı düşüb, nə qədər zərbə alıb və bizim səhmlərdə itirdiyimiz nə qədərdir. Onu qoy cəmiyyətə məlumatın versinə. Görək bir 51 milyardımız yerindədir, yoxsa yox. Konkret olaraq qızılla bağlı 4 milyarda yaxın pul, bəlkə də mən rəqəmi düz demirəm, 4 milyarddan artıq vəsaitdir, yoxsa 6 milyard da rəqəm. Qızılda saxlanılır. Qızılın qiyməti bir neçə gün ərzində 1700-dən unsiyasının qiyməti dünya bazarında 1500-ə enib. $200 itirmişik, xəbəriniz olsun. 100 tona yaxın qızılımız var, onun qiyməti artıq təxminən bir 10%-ə qədər ucuzlaşıb. Hökumət nə ilə qürrələnir? Mən elə bilmirəm ki, istiqrazlarda saxladıqları kağızlar nə qədər ucuzlaşıb, səhmdə saxladıqları kağızlar nə qədər ucuzlaşıb. İndi nəqd pulda da təbii ki, bir hissəsi pulun rubuldadır. Rubulda olan pullarda devalvasiya oldu. Orada da devalvasiyanın həcmi 15-16%-dir. Baxın, Azərbaycan hökumətinin siyasətinə baxın, monetar siyasətinə baxın. Aparı pulları bir hissəsini dünyayla vuruşan Rus rublunda saxlayırlar. Belə düşüncədə olan adamların dünya iqtisadiyyatının tendensiyasını duymayan, dünyada baş verən prosesləri qiymətləndirməyən adamların ölkəyə hansı faydası ola bilər iqtisadi nöqteyi nəzərdən? Bu, hökumət deyir ki, bizim belə bir ifadə işlədi Şahmar Mövsümov. Mən bu Şahmar Mövsümov taxılıb qalmaq istəmirəm, izləyicilərimizə onu demək istəyirəm ki, Şahmar Mövsümov hökumətin görünən hissəsidir. Hökumətin içində bu siyasəti, yalan siyasətini, cəmiyyətin aldadılması siyasətini aparan adamlar var. Bunun klassik növbətçi şəxsi, bu Elmar Rüstəmov idi, o da danışıb artıq. Bir neçə gün qabaq televiziyaların birində müsahibə verdi. İndi bu Şahmar Mövsümov tapıb çıxardıblar ortaya ki, bu da cəmiyyəti aldatsın. Dünənləri parlamentin sosial siyasət komissiyasının yeni rəhbəri bu Musa müəllim danışdı, Musa Urud danışdı. O yeni əvəz elədiyi sələfinin yolunu gedir, Hadir Əcəblinin. O da deyib ki, Azərbaycanda narahatlıq üçün heç bir əsas yoxdur. Hökumət əlindən gələn eləyir. Bilirsiniz ki, yapın digər aparıcı adamlarından biri Siyavuş Novruzov da deyib dünənləri ki, heç insanların heç vaxt dədə-babalarından almadığı evi bu hökumət tikir olar üçün verir. Mən ərazisi işğal olunmuş rayonların sakinlərini nəzərdə tutaraq işlətdiyi bu ifadədir. Yəni, hökumət bu cəmiyyətlə yuxarıdan davranır, göstərmək istəyir ki, bu cəmiyyəti saymır və saymaq niyyəti də yoxdur. Necə ki, seçkini saxtalaşdırdılar, saxta yolla gedib parlamentdə əyləşiblər, bu danışdırdılar da saxtadan başqa bir şey deyil. Bunlar hökumət nümayəndələri də belədir, parlament nümayəndələri də belədir. Ümumilikdə bu komandanın, bu hakimiyyət komandasının məqsədi Azərbaycan cəmiyyətinin yanlış məlumatlarla yükləmək və ya səhv istiqaməti yönətməkdir. Dünən bu Şahmar Mövsümov dediyi ifadələrdən biri də oldu ki, güya hakimiyyətin fiskal və monetar imkanları o qədər genişdir ki, elə ifadəni də elə işlətdi ki, bizim manevr imkanlarımız çox yüksəkdir. Mən başa düşə bilmirəm. Bəyəm ehtiyatlardan gələcək nəslə çatmalı olan pulları götürüb göyə sovurmaq, bu manevr etmək deməkdir. A, B, C planlarımız var deyib. Göstərsinlər mənə hansı planlar var bunların. Göstərsinlər ki, görək Azərbaycanda orta, kiçik biznesin inkişafında hansı rol alıblar bunlar? Hansı biznesi stimullaşdırıblar? Bunların siyasətinə bir bax sən. Cəmaata yerlərdə sosial siyasət tətbiq eləyərək, güya müxtəlif proqramlara cəlb edirlər. Həmin proqramlara tətbiq olunan kartlar da bunların həbs elədiyi icra başçılarının seyflərindən çıxır. Bu da yeni siyasət. İnsanların istehsalata cəlb eləməkdən, insanları işlə təmin eləməkdən bunlar ay-bay pul verirlər güya. O pulu da lazım olan insanlara çatan formada vermək istəmirlər. Necə verirlər? Özlərinin başa düşdüyü kimi ancaq bu yardım formasında. Niyə insan yardımı örgədilməlidir? Niyə insan əli baxımlı olmalıdır? Niyə insan hökumətindən asılı olmalıdır? Niyə insan ictimai işlərə cəlb edilmək üçün pul almalıdır? Küçə süpürməlidir? Niyə insanların o təşəbbüskarlığı boğulur bu hakimiyyət tərəfindən? Niyə insanlara biznes kreditləri böyük faizlə verilir, insanlar işləyə bilmirlər? Hələ bir insanların boynuna da bir minnət qoyurlar ki, güya verilən pullar düzgün məqsədli tətbiq olunmur. Məqsədli eləmək üçün insanlar arasında təbliğat aparmaq lazım. Hökumət özü bəyəm düz yolu bilir ki, cəmaatdan düz yoluna getməyi tələb eləyir. Bunların bildiyi düz yol nədir? Mən növbəti cədvəli göstərəcəm sizə. Bunların 20 ildən artıq baş bankiri olan bu Elman Rüstəmov 14-15-ci illərdə nə qədər pul xərcləyib? Mən indi Şahmar Mövsümov da buradan göstərirəm ki, onun da xəbəri olsun. Bu bizim Mərkəzi Bankın illər üzrə ehtiyatıdır, valyuta ehtiyatıdır. İllər üzrə. Mən indi burada əyridə
bu hisseye dikkat getirmeyinizi xahiş edirəm. 14 milyarddan artıq olub Milli Bankın ehtiyatları 14-cü ilin ortalarına qədər. Sonra 16-cı ilin ortalarında həmin ehtiyat 4 milyard dollar səviyyəsində inib. 10 milyard pul xərclənib. 10 milyard pulu göyə sovurub bu hökumət. 14-15-ci illərdə, 14 ayın ərzində. Budur sizin monetar siyasətiniz, budur sizin manevrləriniz. Yenə də həmin manevrlər nədən ibarətdir bunların? 1 milyard pul satıblar. Cəmiyyətdə bazara 1 milyard pul çıxarıblar bir neçə gün ərzində. 4 gün ərzində Mərkəzi Bankın təşkil elədiyi hər razılarda kommersiya banklarına 1 milyard dollar pul satılıb. Budur, bazara pul çıxartmaqdır sizin siyasətiniz. Yadınıza salıram ki, ölkədə iqtisadiyyat olmayanda, orta biznes olmayanda, insanların təşəbbüskarlığı olmayanda, insanların təşəbbüskarlığını hakimiyyət boğanda, monopoliyalar tətbiq eləyəndə, məmur oliqarxiyası, məmur kapitalizmi ölkədə tuğyan eləyəndə, banklar bir qrup insanın əlində olanda, banklarda verilən kreditlər 20%-dən yüksək olduqda, heç vaxt ölkədə iqtisadiyyat, orta biznes, insanların təşəbbüskarlığı simulaşdırıla bilməz. Mümkün deyil bu. İnsanlar nə ilə yaşayır? Qiymət fərqindən istifadə edib İrandan sərhəd ticarəti ilə məşğuldurlar. İrandan, Rusiyadan, Gürcüstandan, Türkiyədən insanlar əllərində ərzaq gətirib satmaqla dolandırırlar özlərini. Azərbaycan xalqının bir hissəsi Rusiyada yaşayan, Ukraynada yaşayan, Avropada yaşayan ailə özlərinin dəstəyi ilə yaşamaq məcburiyyətindədir. Budur sizin ölkədə yaratdığınız atmosfer. Deyəsən, xəbəriniz yoxdur ölkədə hansı proseslər sizin tərəfinizdən həyata keçirilir. Sizin xəbəriniz yoxsa biz sizi ayıldarıq, biz sizə məlumat verərik ki, ölkədəki real vəziyyət, iqtisadi vəziyyət nədən ibarətdir. Çıxıb televizorda qürrələnmək lazım deyil. Hamı bilir ki, ölkədə hər şey neftin qiymətindən asılıdır. Azərbaycan əhalisi mütləq əksəriyyətin dolanışıq vasitəsinin 90%-i neftdən gələn pullar hesabınadır. Bu gəlir, yarı bayara aşağı düşürsə, siz kimə nağıl danışırsınız ki, ölkədə vəziyyət dəyişməyəcək iqtisadi baxımdan? Ola bilər, 1 milyard çıxartmışsınız, bazarda sabitlik var. Amma bu neftin qiymətinin uzun müddət aşağı düşməsini nəzərə alsaq, Azərbaycanda istehlak nöqtəyi nəzərdə hər şey asılı olmasını, xaricdən asılı olmasını nəzərə alsaq və sərhədlərin bağlılığını əsas götürsək, 2 aydan sonra, 3 aydan sonra Azərbaycanda vəziyyət necə olacaq, heç kəs onu proqnozlaşdıra bilməz. Heç kəs onun necə olacağını deyə bilməz. Mən sizə 14-15-ci illərdə dağıtdığınız pulların məbləğini deyim. 10 milyard dollar pul dağıtmışsınız siz. Həmin adam yenə də vəzifəsindədir. Bu çıxır prezidentin müşavirəsində deyir ki, bu qiymətli kağızlarla bağlı 11-20-ci ildə qiymətli kağızlar bazarının inkişafı dövlət proqramı icra olunmayıb 9 il keçəndən sonra. Prezidentin yanında deyir bunu. Sual olunur, ay Elman Rüstəmov, sən bu illər ərzində hara baxmısan? Bu 9 il ərzində niyə bu səsi qaldırmamısan? Niyə Azərbaycanda bu pullar xərclənib, bu pul, proqrama ayrılan, dövlət proqramına ayrılan vəsaitlər mənimsənilib? Niyə susmusuz bu illər ərzində? 20-ci ili gözləməliydiniz, müşavirəni gözləməliydiniz ki, bu sözləri deyəsiniz. Siz təqib olunursunuz, sizin hər addımınız bizim parlamentdə olub olmamağımızdan asılı olmayaraq, nə qədər ki gücümüz var, biz sizi addım-addım təqib edəcəyik. Bizim nəfəsimizi siz boynunuzun kötüyündə hiss edəcəksiniz. Hər addımınızı, hər hərəkətinizi, hər satqınlığınızı, hər oğurluğunuzu ifşa edəcəyik. Məlumat bizə gəldikcə. Yenə də yalan danışırlar. Şahmar Mövsümov da deyirəm, bu standart bankdan 100 milyon krediti götürüb xərcləmək deyil, göyə sormaq deyil. Şahmar Mövsümov bilir mən ona nə deyirəm. 100 milyon pul götürmüşsün oradan, kredit kimi. Sənin ailə özün götürüb. Bu ölkə pullarını siz bu cür dağıdırsınız. İndi cəmaatı aldatmaqla məşğulsunuz, xəcalət çəkmədən. Uzun illər neft fondunun, o fondunda olan pulları dağıtmışsınız, düzgün idarə eləməmişsiniz. İndi keçmiş prezidentin kölgəsində dayanıb yalan məlumatlar satmaqla məşğulsunuz. Azərbaycan iqtisadiyyatı neftin qiymətinin aşağı düşməsindən çox böyük zərbə alacaq. Bunu hamı bilməlidir. Çünki bu təsadüfi tendensiya deyil. Koronavirusun da bu işdə rolu var. Dünyanın Rusiya Federasiyasının apardığı müharibənin də bu işdə rolu var və Azərbaycan təəssüf olsun ki, bu təhdidin altında yaşamaq məcburiyyətində olacaq. Benzinin qiymətlərini niyə ancaq premium markalı benzin qiymətini aşağı salmışsınız? 92 markalı benzinin qiymətini aşağı sala bilməz ki, Azərbaycan əhalisinin əksəriyyəti bu neftdən istifadə edir. O mazutdan əldə olunan enerjinin qiyməti aşağı salına bilməz, çünki dünyada bazarda 2 dəfə azalıb neftin qiyməti.
Nəyə görə Azərbaycan əhalisinin əsas kəsib hissəsinin istehlak elədiyi elektrik enerjisi, kommunal digər vasitələr, istəyir qaz olsun, istəyir su olsun, istəyir digər məhsullar olsun. Niyə kommunal xərclər azalmır? Niyə ay 92 markalı benzinin qiymətini aşağı salmırsınız? Çünki özünüz ancaq 95 markalı benzindən istifadə edirsiniz, premium markalı benzindən istifadə edirsiniz. Ancaq özünüzü düşünürsünüz siz. Azərbaycan xalqı ilə sizin heç bir əlaqəniz, heç bir bağlantınız yoxdur. Sizin vəzifəniz ancaq Azərbaycan xalqını aldatmaq, səhv yola yönəltmək olub həmişə. Yenə də o işlə məşğulsunuz. Amma bilin ki, siz bu məsələlərə aydınlıq gətirdikcə öz mövqeyimizdən, biz də öz mövqeyimizdən sizin gətirdiyiniz mövqeləri, sizin gətirdiyiniz faktları yalanlayıcıyıq, çünki o məlumatlar yanlışdır və bizim də bu məsələlərə öz yanaşmamız var. Qoy sizin o parlamentə əyləşdirdiyiniz məmur deputatlar çıxsın bizim dediklərimizi təkzib eləsinlər. Qoy sizin aparıcı bu nazirlərimiz, siz özünüz çıxın bizi ilə debata, biz sizə sübut edirik ki, yalan danışırsınız siz. Utanmadan, qızarmadan, gözünüzü qırpmadan bu cəmiyyəti yanlış tərəfə yönəldirsiniz. Mən sual edirəm sizə, kim sizə ixtiyar verib ki, gələcək nəsillərin pulları ilə belə rəftar eləyəsiniz? Məqər o xərclədiyiniz bu 3 gündəki 1 milyard, 4 gündə xərclədiyiniz bu 1 milyard sizə məxsusdur ki, bu sabitləşdirmək üçün bu 1 milyardı göyə sovurursunuz. Dalınca neçə milyard göyə sovuracaqsınız, onu bir Allah bilir. O sizə məxsus olan pullar deyil. Sizin xərclədiyiniz pullar. Gələcək nəsillərin pullardır. Neft fondunda yatan da, mərkəzi bankda olan da, əgər pul qazanmağı bacarmışsa, Azərbaycan cəmiyyətini yaşatmağı bacarmışsa, hakimiyyətdən imtina eləyin, gödün. Çünki siz bu hakimiyyətdə qalmaq mənəvi haqqınızı çoxdan itirmişsiniz. Mən başa düşürəm, siz hakimiyyətdən də getmək istəmişsiniz, çünki törətdiyiniz cinayətlər o qədər çoxdur ki, Azərbaycan cəmiyyəti sizdən bunun sorğusunu, hesabatını istəyəcək. Amma bir yol tapılmalıdır, bu krizdən çıxılmanın yolu sizin cəmiyyətlə düzgün davranışınızdan keçir. Siz cəmiyyəti düzgün maarifləndirib, düzgün istiqamətə yönəltməlisiniz ki, cəmiyyət də bundan xəbərdar olsun. Siz insanların stimullaşdıran şərait yaratmalısınız. Mübariz Mənsibov həbs olunub. Azərbaycan əsilli, Azərbaycan kökənli, Azərbaycan sevdalı bir iş adamı, hansı ki başqa işbazlardan, başqa o oliqarxlardan, milyard sahibi olan insanlardan oyla fərqlənirdi ki, birincisi, pulları özü qazanıb, sərbəst rəqabət şəraitində, ikincisi, o pulların bir hissəsini azərbaycanlılara da xərcləmək iradəsinə malik idi. Bu adamı həbs ediblər, haqlı ya haqsız. Azərbaycan hökuməti öz bu bir iş adamına, biznesmenlər niyə sahib çıxmır? Mən bu sualı hökumətə ünvanlayıram. Niyə bizim hökumətimiz Mübariz Mənsimov haqqında bir kəlmə ifadə işlətmir? Niyə onun haqqını müdafiə eləmir? Niyə Azərbaycan hökumətinin səsi duyulmur ki, Mübariz Mənsimov Azərbaycan əsilli insandır, iş adamıdır. O azərbaycanlıları işə götürürdü Türkiyədə. O azərbaycanlı tələbələrə təqaüd verirdi. O Azərbaycanda yaşayan həm kəndlərinə, həm rayonlarına, həm vətənlərinə arxa dururdu. Yol çəkirdi kəndində, stadion tikirdi, zavod tikirdi ki, azərbaycanlılar işsiz qalmasın. Onu qovub çıxartmışsınız ölkədən, iş şəraitini məhdudlaşdırmışsınız. İndi də onun həbsində hətta belə məlumatlar var ki, hakimiyyətdə olan bəzi adamların barmağı var, iştirakı var. Hətta deyilənə görə biraz pul da verilib orada. Onun həbs olunması üçün. Bu biabırçılıqdan başqa bir şey deyil. Rusiyanın, Amerika Birləşmiş Ştatlarının özünə hörmət edən istənilən ölkənin vətəndaşı, sıravi vətəndaşı harada həbs olunursa, dərhal dövlətin səsi eşidilir, səsi duyulur. Bu cür sıradan olmayan bir vətəndaşımız həbsə atılıb, haqqında müxtəlif şayələr gəzdirilir. Azərbaycan hökuməti susur. Mən sual edirəm bu hökumətdən. Niyə susursunuz? Niyə səsinizi uzatmırsınız? Bəlkə həqiqətən də sizin marağınız var Mübariz Mənsimovun həbsində. Bəlkə onun xeyirxah işləri sizi də narahat eləyirdi. Bəlkə sizin xeyriyyəçi ancaq biz ola bilərik tezisinizi aradan qaldırdı Mübariz Mənsimov öz fəaliyyəti ilə. Buradan görsənir ki, siz Mübariz Mənsimovun səsinizin çıxmamasından aydın duyulur ki, Mübariz Mənsimovun həbsində iştirak edib etməmək üzü bilmirəm. Ola bilər iştirakınız da olub, ola bilər xəbəriniz də yoxdur. Amma susqunluğunuz onu göstərir ki, siz Mübariz Mənsimovun sıradan çıxmasında maraqlı tərəfsiz. Budur bir abırçılıq. Budur narahatlığı doğuran. Bu narahatlığı doğuran amil sizin davranışınızdan açıq hiss olunur. Başqa bir məsələni dedim. Bir neçə gündür, bir həftəyə yaxındır ki, qədim Azərbaycan şəhəri, bizim şimal qapımız olan Dərbənd şəhərində etnik azərbaycanlıları sıxışdırırlar. Ora yeni göndərilən mer azərbaycanlılara məxsus olan məscidi və ətrafındakı torpaqları satmaq üçün həraca çıxarılıb. Azərbaycanlılar orada sıxışdırılırlar. Söhbət aborigen azərbaycanlılardan gedir.
həmin Dərbənd şəhərinin köklü əhalisindən gedir. Hansılar ki, orada əsirlərdir, yaşayıblar. Onlar bizim bir parçamız, bir hissəmizdirlər. Niyə var haqqında susursuz? Onlar ki, Mübariz Məsimov kimi sizə iqtisadi bazarda rəqabətli deyirlər. Onlar rəqabət yaratmırlar. Onlar bizim Rusiyada yaşayan köklü, qastrobayter olmayan köklü vətəndaşlarımızdır. Axı, Azərbaycanlılar Dərbənddə yaşadıqca Dərbənd bizim olacaq. Azərbaycanlıların izi Dərbənddə olduqca Azərbaycanın olacaq Dərbənd. Azərbaycanlılar Dərbənddən assimilasiyaya məruz qoyulması ilə yanaşı, fiziki baxımdan sıxışdırılması Azərbaycan xalqının daha bir şəhərini, daha bir parçasını itirməyi deməkdir. Kərkük belə, Mosul belə, Qars, İğdır belə, Cənub belə, Rusiyada Dərbənd bu şəkildə. Ermənistanı dövlət olaraq torpaqlarımızda yaradıblar. Bu hökumətin etinasızlığı Azərbaycanlıları məhv edir. Mübariz Məsimova sahib çıxmağı çağırıram sizi. Azərbaycanda Mübariz Məsimovun müdafiə olunmaması biabırçılıqdan başqa bir şey deyil. Mən o adamı tanımıram, həyatda görməmişəm, heç vaxt əlini sıxmamışam. Amma onun uzaqdan uzağa Azərbaycan üçün yenə də bilmirəm hansı məqsədən. Amma gördüyü xeyxa işləri mən unuda bilmərəm, mən göz yuma bilmərəm. O Azərbaycanlıların qulluğunda durub həmişə. Millətçilik nümayiş elətdirib. Belə adamlarımız nə qədərdir ki? Nə qədər bizim iş adamımız Azərbaycan xalqının marağı ilə yaşayır? Ürəyi onun Azərbaycanın nəbzi ilə vurur. Yoxdur elə adamlarımız, yox səviyyəsindədir. Mübariz Məsimova bu hökumət onsuz da sahib çıxmayacaq. Mən Azərbaycanlılarımızı, həmvətənlərimizi bu mehriban gündə, bu xoş gündə öz dəyərlərimizə sahib çıxmağa çağırıram. Və Azərbaycan maraqlarını istənilən yerdə, olduğu yerdə qoruyan, istənilən Azərbaycanlı bizim başımızın tacıdır. Biz onu müdafiə etməliyik, biz ona sahib çıxmalıyıq. Hökumət onsuz da bizim maraqlarımızla yaşamır, xalqın maraqlarını nəzərə almır. Bunlar üçün hakimiyyət hər şeydən üstündür, qazandıqları pullar hər şeydən üstündür. Pul var, bunlar üçün maraq var. Pul olmayacaq, maraq olmayacaq. Neft qutarandan sonra görəcəksiniz, bunlar yaratdıqları o ehtiyat meydançalara qaçacaqlar. Ona görə pulları ölkədən xaricə çıxardılar. Ona görə Azərbaycan xalqının taleyin ixtiyarı ilə baş-başa buraxıblar. Ona görə bunlar Azərbaycan xalqının maraqları ilə hesablaşmırlar. Ona görə bunlar bizim gələcək nəslin pullarını göyə sovurmaqla məşğuldular. Koronavirus haqlayıb bizi bu çətin mərhələdə. Haqqında danışmırlar, susurlar, cəmiyyəti qapalı saxlayırlar. Baxın vəziyyətə, qərar vermişdilər ki, ticarət mərkəzləri bağlanacaq. Nə ticarət mərkəzlərini bağlayıblar? Nə özlərinə məxsus olan biznes mərkəzləri bağlayıblar. Hətta mən məlumat almışam ki, özlərinə məxsus olan xeyrşər evində baha qiymətə, baha rasionla kiçik toplantılar da keçirməkdən belə çəkinmirlər. Bunlar üçün Azərbaycan xalqının sağlamlığı olub-olmaması heç bir maraq kəsb eləmir. Bunların qarşısı alınmalıdır, bu cür davranmaq olmaz. Baxın, Azərbaycanda koronavirusla bağlı cəmi 10 milyon manat pul ayrılıb. Mən Şamar Mövsümova sual verirəm. Şamar Mövsümov, Azərbaycanda hər vətəndaşa bir manat pul ayırmaqla siz nəyə nail olmaq istəyirsiniz? Mən indi İtaliyadan analogiya gətirmək istəyirəm. Nəyə görə İtaliyadan? Çünki İtalyanlar da, İtalyan hökumətdə sizin kimi etinasızlıq eləyirdi koronavirusla bağlı. Nəzərə almırdı. Dünənləri İtaliyada 350 nəfər bir gündə dünyasını dəyişib. İtaliyada koronavirusla ölənlərin sayı artıq 2100 nəfəri keçib. Dünən 350 nəfər, ondan əvvəlki gün 250 nəfər, ondan əvvəlki gün 175 nəfər dünyasını dəyişib. Ümumilikdə isə dediyim kimi Avropada ən böyük göstəricidir. Bu dəqiqə ölüm sayına görə İtaliya dünya lideridir koronavirusla bağlı ölümlərin sayına görə. İtaliya hökuməti koronavirusun nəticələri ilə bağlı ayırdığı vəsait 350 milyard avrodur. 350 milyard. Onun 25 milyardı artıq sərf eləyiblər. 25 milyard avronu. Yəni bizim pula çevirəndə 50 milyard manatı. Siz cəmi 10 milyon pul ayırmışsınız. Ay Şahmar Mövsümov. Belə pullusuz, belə iqtisadiyyatdan arxayınsız, belə Azərbaycan xalqı haqqında narazsız, Azərbaycan xalqının bu bəladan qorunması üçün niyə vəsait ayırmırsınız? Niyə təlim keçmirsiniz? Niyə televiziyada lazım olan məlumatlar verilmir? Dünən nə göstərilir ictimai televiziyada? Bunların ağılına baxsan biz, ağılınıza keçə yamayımsın. Deyir ki, selfie çəkin, mahnı oxuyun, sonra 4 nəfərə göndərin, bu da sizin olsun koronavirusla mübarizə özgür. Bunlar xalqın əhval ruhiyyəsini qaldırırlar. Ayıbdır bu cür tədbirlərlə, siz heç nəyə nail ola bilməzsiniz, siz Azərbaycan xalqını baş verə biləcək hadisələrə hazırlamalısınız. Bu yerdə mən tamaşaçılarımızdan xahiş eləm ki, bu
videonu paylaşın ki, cemaatimiz bu indi deyəcəyim məsələlərdən məlumatlı olsun. Çünki koronavirus həqiqətən də bu günlərin ən böyük təhlükəsidir. Əgər neft qiymətləri, səhv istiqamətləndirilən iqtisadiyyat bizi yavaş-yavaş öldürürsə, bu koronavirus Bəşir Səfəroğlunun Macintoşu kimi birdən-birə bizi həlak eləyə bilər. Ona görə bu birdən-birə bu fəsadla, bu fəlakətlə üzbəüz qalmamaq üçün azərbaycanlılar özləri özlərinə sahib çıxmalıdırlar. Bu hökumət bizə sahib çıxan deyil. Bugün bir iş adamı zəng eləyib mənə ki, bizim biznes mərkəzində bir bir təlim mərkəzi açmışıq. Orada insanlara təlim keçirik. O təlimlərin qarşısını alır hökumət, bağlayır, məndən rüşvət istəyirlər. Əgər rüşvət verirəmsə işləməyə, fəaliyyət göstərməyə icazə verirlər. Göstərtmirəmsə görünə ola bilər. Mən göstərtmirəm, bunların özlərinə məxsus olan biznes mərkəzlərdə həmin o təlimlər keçir. O təlimləri əgər keçirən o tərəflər varsa, bizim adamlarımız, bizim müştərilərimiz dərhal axacaq ora. Bu o deməkdir ki, mən öz biznesimdən məhrum olacağım. Hətta bu koronavirus təhlükəsi qarşısında belə bunlar ədalətsiz biznes aparırlar. Bu məsələnin bir tərəfidir. İkinci tərəfə bundan ibarətdir ki, insanların sıx toplandıqları yerlər bu koronavirusun yayılması üçün ən münbit şəraitdir. Koronavirus hava damcı yolu ilə keçən, bəzi hallarda təmasla keçən yayılan virusoloji bir xəstəlikdir ki, bunu Dünya Səhiyyə Təşkilatı epidemiya halında, pandemiya şəklində təsbit edib artıq. Dünya bununla mübarizə aparmaq üçün İspaniya, Almaniya Federativ Respublikası, İtaliya küçələrini boşaldır. Dünənləri Parisə hərbi qüvvələr gətiriblər, insanları küçədən yığışdırmaq üçün. Hökumətlər, məsuliyyətli hökumətlər anlayır ki, insanların küçədə olması yeni yoluxma mənbələrinin olması deməkdir. Ona görə insanları küçədən sıxışdırmağa çalışırlar, küçədən çıxartmağa çalışırlar, bunu təbliğat yolu ilə edirlər. Çünki insanlar nə qədər az təməssü olarsa, həmin virusun yayılma şəraiti də imkanları da az olacaq. Görürüz ki, İtaliyada pəncərədən mahnı oxuyurlar, insanlar bir-birinə dəstək verirlər, milli bayraqlarda asıblar. Yəni, bu milli fəlakət qarşısında hamı bir yerdə toplanıb. 350 milyard pul İtaliya hökuməti tərəfindən ayrılan pul. Bilirsiniz nə ayrılıb 300 milyard? Onun bir hissəsi müalicəyə və avadanlıqların yenilənməsinə yönəldiləcək. Amma 350 milyard pulun içərisində o da var ki, 350 milyard iş adamlarının götürdükləri kreditlərin faizini hökumət götürür üzərinə ödəmək üçün. Bu karantin günlərində işə çıxmayan insanlara müavinət vermək üçün ayrılıb bu 350 milyard dollar. İnsanların işləmədiyi dövrdə evladlarına baxıb, bağçaya, məktəbdən saxlayıb, özlərinə xidmət eləməsi üçün ayrılıb bu 350 milyard. Görün, hökumət öz xalqı haqqında necə düşünür? Azərbaycanlıları mən başa düşürəm, bugün işə gedən azərbaycanlıları başa düşürəm. Hökumət ümumiyyətcə bu insanların taleyi ilə maraqlanmır. Azərbaycanda insanların ehtiyacı o qədərdir ki, bir gün insanımız işləməsə, bir gün onun evində çörək qıtlığı əmələ gələ bilər. İnsanlarımız hökumət tərəfindən bu kökə salınıb. Ona görə azərbaycanlılar işləmək, evdən çıxmaq, işə getmək zorundadırlar. İşə getmək məcburiyyətindədir. Bu özəl sektorda işləyənlərdən gedir söhbət. Bəyəm Azərbaycanda əməkçilərin hüquqları müdafiə olunur, biznes strukturlarında, şəxsi sektorda işləyən adamlar işə getməsə, iş sahibləri onlara pul vermirlər, müavinat vermirlər. Onda həmin işçi nə etməlidir? Acından mı ölməlidir? Məcburdur həmin işçi işə getsin, məcburdur iş yerində olsun, hətta ölüm qarşısında, xəstələnmə qarşısında, sonradan ailəsini yoluxdurma təhlükəsi qarşısında belə insanlar küçəyə çıxmaq, işə getmək, işləmək məcburiyyətindədirlər. Hökumət heç bir addım atmır. Eyni kompensasiyaları vətəndaşlarına işə çıxmadıqlarına görə, şirkətlərə işlərini dayandırdığına görə, hökumətin qərarına tabi olduğuna görə vergi güzəştləri tətbiq olunacaq. Aksız güzəştləri tətbiq olunacaq. Müavinatlar veriləcək. İnsanların götürdükləri kreditlərin faizini hökumət bağlayacaq. Hökumət belə olur. Xalq tərəfindən seçilən hakimiyyət bax bu cür olur. Belə də olmalıdır. Azərbaycanda hakimiyyət ancaq insanları aldatmaqla məşğuldur, seçkini saxtakarlıq etməklə məşğuldur, saxtakar dövlət qurumları formalaşdırmaqla məşğuldur, dövlətin haqqını yeməklə məşğuldur, büncəni mənimsəməklə məşğuldur. Mən sual edirəm, bu hökumət 55 dollara büdcədə neft nəzərdə tutulub və bizim də gəlirlərimizin, büdcə gəlirlərimizin böyük hissəsi neftdən gəlməli idi. İndi neft 30 dollara satılır. Mən sual edirəm, bu Şahmar Məhsumovun timsalında bütün Azərbaycan hökumətinə, Azərbaycan Respublikasının prezidentinə neft qiymətləri aşağı düşdükdən sonra, iki dəfə aşağı düşdükdən sonra bu kompensasiya əməliyyatları necə həyata keçiriləcək? Hardan götürüləcək büdcə kəsiri?
Söhbət milyardlarla manat büdcə kəsirindən gedir. Əgər ilin sonuna qədər neftin qiymətləri bu cür qalacaqsa. Siz kimə yalan danışırsınız? Siz kimə aldadırsınız? Əgər Azərbaycan hökuməti, mən Şahmar Mövsümovə müraciət edirəm, dünənki çıxışı ilə bağlı. Deyir ki, biz neftdən asılı ölkə deyilik. Əgər neftdən asılı ölkə deyiliksə, onda büdcə niyə neft qiymətlərinə bağlanır? Niyə büdcədə neftin qiyməti nəzərdə tutulur? 55 dollar nəzərdə tutulur. Çünki Azərbaycan iqtisadiyyatının mütləq hissəsi neftdən asılı hissədir. Azərbaycan iqtisadiyyatının əhəmiyyətli hissəsi neft qiymətlərindən asılıdır. Siz kimə yalan danışırsınız? Kimə aldadırsınız? Yəni bu məsələlərdə mən Azərbaycan hökumətini koronavirusla bağlı mübarizədə İtaliya hökumətinin təcrübəsini götürməyi və istifadə etməyi nəzərdə tuturam. Neft qiymətləri aşağı düşür. Siz ölkəni dağıtmısınız, vətəndaşların da günahı var. Zəhmət çəkin, cəmaata deyin ki, işə çıxmasınlar. İnsanlara müavinət verin, insanlara maaş verin, insanların borc vergi borclarını ödəyin. Bağlayın, vergi tələb eləməyin insanlardan bir ay müddətində. Onların götürdüyü vergi kreditlərindən faiz almayın, çünki banklar sizə məxsusdur. Zəhmət çəksin, Mərkəzi Bank öz əlində olan ehtiyatları Azərbaycan vətəndaşları üçün də istifadə eləsin. Mən tərəfdarıyam və hökuməti çağırıram ki, bank kreditləri olan bütün Azərbaycan vətəndaşlarının karantin dövründə borcu hökumətin hesabına, Mərkəzi Bankın ehtiyatları hesabına bağlansın. Neft fondu hesabına bağlansın. İnsanlar evdə oturduqca, insanları evdə oturmağa sevq edin. Tələb edin ki, insanlar evdən bayıra çıxmasınlar. Evdən bayıra çıxmadıqlarına görə hər ailəyə pul ayrılsın. Neft fondundan. İmkanımız var. Demirsiniz 51 milyard pulumuz var. Demirsiniz onun 5 milyardı nəqd formadadır. Zəhmət çəkin o pulu azərbaycanlılara verin. Bəs özünüz sümürdünüz bu ölkəni. Hökumət belə olmalıdır. Hökumət xalqını düşünməlidir. Özü üçün yaşamamalıdır. O pul sizin hakimiyyətdə qalmağı üçün xərclənməməlidir. Göyə sovurmağı üçün xərclənməməlidir. Şəxsi biznes qurmağı üçün xərclənməməlidir. Öz müəssisələrinizi bağlayın. Mən bayaqları ticarət mərkəzlərindən danışdım. Ticarət mərkəzlərinin bağlanmamasının səbəblərindən biri həmin oradan aldıqları arenda pulunun gəlməsi üçün bağlanmır. Orada həyata keçirilən ticarətdən əldə etdikləri gəlirin bağlanmaması üçün bağlanmır ticarət mərkəzləri. Bax, bu qədər Azərbaycan hakimiyyəti pul kafalıdır, pul düşüncəlidir, pul fəlsəfəlidir. Bunların puldan başqa düşüncəsi yoxdur, bunlar puldan başqa heç nəyi düşünmürlər. Bunlar üçün Azərbaycan xalqı o eksperiment obyektindən başqa bir şeydir. Qırılsın da bir gündə 200-300 nəfər olsun, bunların vecinə döyür. Güya bizim sərhəddə ölən əskərlərimiz, şəhidlərimiz bunların vecinədir. 16-cı ildə o qədər evladlarımız həlak oldular. Bir saatin içində bir dənə zənglə dayandırdılar bütün əməliyyatı. İndi Dərbənddə, indi Türkiyədə Mənsimov kimi evladlarımızı sıxışdırırlar. Bunlardan cıngırtı da çıxmır. Və çıxmayacaq da. Çünki bu hakimiyyət Azərbaycan xalqının seçdiyi hakimiyyət deyil. Bu hakimiyyət Azərbaycan xalqının maraqlarına xidmət edən hakimiyyət deyil, olmayıb və görkür olmayacaq da heç vaxt. Mən bu son hadisələrdə gətirdiyim nümunələr mən dediklərimin bariz nümunəsidir. Baxın, 3 milyarda yaxın, 2 milyard, dəyir deyirəmsə, 2 milyard yarım manat vəsait xərclənib qaçqın və məcburi köçkünlərin məskunlaşması üçün onlara ev tikilib. Məbləğə baxın, 2 milyard yarım manat. Şəhər salmaq olardı. Bu günləri də Azərbaycanda 4000 ailə həmin bizim qardaş babacılarımızın, qaçqın qardaş bacılarımızın o ailələrin evində məskunlaşma səbəbi ilə bəziləri kirayəşin qalır. Bəziləri yataqxanalarda sığılıb ki, o adamlar ki, onların evlərinə mülkiyyət hüququ olan sənədlər var. Bu 10 mindən artıq vətəndaşımız deməkdir. 2 milyard yarım, bu il üçün 200 milyon yenidən nəzərdə tutub, yəni 2 milyard 700 milyon pul xərclənib. Məskunlaşdırması üçün qaçqınların və məcburi köçkünlərin. Amma 4000 ailə bugün öz evinə girə bilmir. 4000 ailə öz evinə daxil olub, öz evində rahat yaşaya bilmir. Çünki o evlərdə, qaçqınlar üçün tikilən o evlərdə pulla satılır. Bax, fəlakət buradadır. Bu hökumətin pul sevdalısı olmağı bu əməllərdən, bu hərəkətlərdən üzə çıxır. Bu hökumət heç vaxt Azərbaycan xalqının maraqlarını güdməyib, bundan sonra da gülməyə həvəsli deyil. Dünənki parlament seçkiləri bunu göstərdi. Bunlar taxta tatal şəkildə, süni şəkildə bir parlament formalaşdırıblar. Bu parlamentdə də güya indi bundan sonra himn oxuyacaqlar. Dünən oxumamışsınız nə baş verib, oxusuz nə baş verəcək. Saxta parlament hər dəfə
ora səlahiyyətli adamlar gələndə oxumur. Hər gün oxusun bu himni. Nə dəyişəcək? Bu himn ürəklə oxunmursa, bu himn bu illər ərzində yada düşməyibsə, bundan sonra kimin gözünə külüfürürsünüz? Kimi aldatmaq istəyirsiniz? Sizin aldatma əməliyyatlarınız bitib, bu insanlar xitləyə qədər sizin əməllərinizdən beziblər. Bu Azərbaycan vətəndaşı sizi hakimiyyətdə görmək istəmir. Sizin saxta formalaşdırdığınız parlamentdə inanmır, etimad göstərtmir, qəbul elətdirə bilməyəcəksiniz bu yalançıları Azərbaycan xalqına. İndi də atıblar ortaya ki, güya proporsional seçki sistemi tətbiq edəcəklər. Azərbaycan müxalifətini sakitləşdirmək istəyirlər ki, bəlkə özünüzü yaxşı aparsanız orada da sizə yer verər. Verməyəcəksiniz yer. Heç sizin verdiyiniz yer bizə lazımdır. Şəxsən mənə lazımdır. Mənə Azərbaycan xalqının verdiyi mandat lazımdır. Sən mənə mandat versən, məni özünə xidmətçi görəcəksən. Mən xalqımın xidmətçisi olmaq istəyirəm, ayrı-ayrı məmurların yox. Ona görə mən xalqdan mandat istəyirəm. Bu seçkilər göstərdi ki, siz Azərbaycan xalqına, heç bir normal vətəndaşına haqq tanımırsınız, seçkidə qalibiyyət haqqı tanımırsınız və tanımayacaqsınız da. Bu sizin üçün deyil, bu sizlik deyil. Çünki siz ölkədə halallığın tərəfdarı deyilsiniz. Bunu hər addımınızda, hər hərəkətinizdə, hər davranışınızda nümayiş elətdirirsiniz. Son hadisələr də göstərir ki, budur sizin davranışınız. Müxtəlif müraciətlər var ölkədə. Mən bugün sizi görmək istəmirəm. Bugün bizim gözəl bayramımızdır. Mən sizdən üzr istəyirəm ki, bu gözəl gündə, bu şərəfli gündə, bu Azərbaycanlıların hər biri üçün xoş gündə bu qədər negativ hadisədən sizə söz açdım. Amma bu negativlik bizim həyatımızın reallığıdır, ağır hissəsidir, qara hissəsidir. Mən arzu edirəm ki, bu danışdığım qara hissə bu ağır ildə qalsın, köhnə ildə qalsın, yeni ilə ağırlıqsız çıxaq. Azərbaycan hökumətinə Allah Tala fəhm versin, düşüncə versin, sağlam təfəkkür versin ki, xalqı düşünsünlər, xalqın sahib çıxsınlar, xalqa tərəf üzlərini çevirsinlər, bəsdir xalqa tərəf yox, xarici dövlətlərə tərəf baxdılar. Mən Azərbaycan iqtidarına, Azərbaycan xalqına xidmət eləməyə çağıram, Azərbaycanlıların hər birinə bu iqtidarda müxalifətdə olmasından asılı olmayaraq ruzu bərəkət arzu eləyirəm. Qoy oğruların da evinə halal ruzu girsin. Azərbaycan xalqının haqqı yiyənlərin gələn ildə bu haramçılığı tükənsin, qutarsın. Qutarmırsa, o haram tikələr onların bəlasına çevrilsin. Azərbaycan xalqı torpaqlarını geri qaytara bilsin. Bu bəlalarla, fəlakətlərlə bacara bilsin. İradə arzu edirəm. Allah Tala Mübariz Mənsimov və digər yaxşı evlatlarımızın qapısını açıq elan eləsin. Novruz bayramında amnistiya elan olunsun, vətəndaşlarımızın çoxu ailələrinə qovuşsun, orada xəstəlikdən əziyyət çəkməsinlər. Mən bu yolda hamımıza gələcək illərdə ruzu bərəkət arzu eləyirəm, xoş gündən arzu eləyirəm, hamının bayramını təbrik eləyirəm və bir olmağımızı arzu eləyirəm, mübariz olmağımızı arzu eləyirəm. Yalnız bizim mübarizliyimiz bizi bu hakimiyyət bəlasından, belə hakimiyyətdən qutara bilər. Əks halda biz qutarmayacaq bu bəladan. Bu mübarizlik də siyasi fəaliyyətdən keçir, partiyalara qoşulmaqdan keçir, kütləvi tədbirlərə çıxmaqdan keçir, bu internet vasitəsində aparılan təbliğatdan keçir, cəmiyyətdə aparılan canlı təbliğatdan keçir. Hər bir Azərbaycanlını təbrik edirəm, xoşbəxtlik arzu edirəm, can sağlığı arzu edirəm. Bu ağırlıqlar bu ildə qalsın, köhnə ildə qalsın, təzə ilə biz xoş güzaran görək və Azərbaycan xalqı xoş və güzaran və rifah içində yaşamağa layiqdir. Minnətdaram sizə, təşəkkür edirəm.